Uşaq burada olanda anası pensiya alırdı. Uşaq əsgər gedəndən sonraki Cəbrayla anasının pensiyasını sahib babayıb kəsib. Göndərdilər bütün həkimlərdən də keçmişik. Hamısından bir dənə qalıb sahib babayıb. Sahib babayıb da imtina verib. Kanalımıza müraciət edən Suraxan rayon Yeni Suraxanı qəsəbə sakini Valeh Cahangirov bildirir ki, onun qardaşı oğlu əsgər getdikdən sonra onun anasının pensiyası kəsiblər və bunun üçün də əsgər anasının dolanışının olmadığını deyir. Əlavə olaraq isə bildirir ki, Bakıda Coşkun Əlizadə adlı şəxs torpaq sahələrini bir neçə şəxsə notarusla 51 olaraq satdığını qeyd edir və aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video sujetdə. Mən qardaşım rəhmətə gedib, bir dənə də oğlu var. Oğlu da xəstə idi, malı gələtdirdi, Vayni Beytin cadını vermişdi, bayqam atmışdı. Vayni Beytin cadını almışdı da. Malı gələtdirdi, uşaq dedi, sağalmışam gedirəm, əsgər gedim. Uşaq burada olanda anası pensiya alırdı. Uşaq əsgər gedəndən sonraki Cəbrayla anasının pensiyasını sahib babayıb kəsib. Göndərdilər bütün həkimlərdən də keçmişik. Hamısından bir dənə qalıb Sahil babayıb. Sahil babayıb da imtina edir. Anası özü də xəstə, tək qadın. Şırpılsız adı yox, heç nəyi yox. Qalıb gələk. Bu yazı nətə deyərlər, pensiyanın pensiyasını kəsimlər vermirlər. İkinci şikayətim mənim bir dənə Allahın bəlası var Naxçıvanlandır. Əlizadə Coşqun Nizami oğlu. Bakı şəhərinin 32 kəndində hamısında torpağı var. Bir yandan müharibədə alırıq biz torpağı. Kəsibarın balası gedir, alır torpağı. Həmin Əlizadə kimlər də alır, həmin torpaqları götürür camata. 200-300 edib satır. Özə allada-allada bir torpağı 5 adama satır. Tarısan bu adam əldi. Ondan sonra maklerlər qoyub, bizdicə pulu özə almır, maklerlər alır. Sənədi bir dənə gedir orada, qol çəkir, gedirsən, notarisi sənədi götürsən. Notarisi bunlarla əldi. Üçüncü şikayətim mənim yenə, yəni bu ailəmiz olan. Qardaşım 10 il bundan qabaq kreditdə maşını götürüb, 1550 dollar pul verib, demək maşını götürəndə kaska sığurdu ilə. 6000 də pul köçürmüşdü, hər ay köçürdü də. Sonra köçürdənmədi, işləyə bilmədi. Maşına barıb qaytarıb dəbir verib. İndi o vaxtı da bir yol açısı yüngül barı oğlum hansısa bir dövlətin maşınla deyib. İndi orada da rəvan sığorta verib bunu. Biz onu başa salamırıq ki, qardaş bu kaska sığorta olmuş maşındır. Maşını da qaytarıb vermişim elitdə. Elitdə pul ödəlib. İndi elit bunu köçürməyib, kaska eləməyib. Bizim nə günahımız var? Kimdir günahkar? Uğurla uzanır. Qeyd edək ki, səsləndirilən fikirlərə görə kanal onus məsuliyyət daşımır və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.